Açıq deyim ki, Yaponiyadakı sushi rollardan daha ləzzətlisini siz bu məkanda yeyə bilərsiniz. Bura mənim və ailəmizin çox sevdiyi Rich Sushi'dir. Yəqin ki, Rich Sushi'ni səhifəmdə çox görmüsünüz. Buranı tərifləməkdən nə doymayacağam, nə bezməyəcəm. Çünki doğrudan da buranı ailəvicə çox sevirik. Hər dəfə bura gedəndə salmon sashimi, yəni qızıl balıq çiğ formada sifariş edirik. Bu dəfəki elə bir lap fərqli idi, çox ləzzətli idi. Tempura krevetkalarda krevetkadan çox sosunu bəyənirəm. Çox qeyri-adidir, ləzzətlidir. Mütləq getsəniz ondan da sınaya bilərsiniz. Anam normalda sushi roll sevmir, amma sırf bu məkandakı rolları bəyənir. Yenə də ona əlavə salmon steak sifariş etmişdik. Burada qızıl balığı super hazırlayırlar. Koreya sayağı, toyuğu isə mütləq sınamağınızı tövsiyə edirəm. Elə fərqli sosla hazırlanır ki, ağızda dad partlaması olur. Çox fərqli, qeyri-adidir. Rollarına isə şeirlər, poemalar yaza bilərəm. Mükəmməldirlər. Xüsusilə spicy rolu çox sevirəm, çünki sarımsaqlı, qeyri-adi bir sosdan istifadə edirlər. Bir sözlə bu məkanda nə dadsanız əminəm çox bəyənəcəksiniz. Şəhərin düz mərkəzində Ağır Cinayətlər Məhkəməsinin yanında yerləşir. Aşağıda səhifələrini də qeyd edəcəm.